vaxtınız xeyir. Dünyada bir çox xəstəliklər var ki, onları bütün yer kürəsi qeyd eləyir. Qeyd eləyir o mənada yox ki, sevinirlər ki, bu xəstəlik var. Təbii ki, onunla mübarizə üçün hamını maariflənməyə çağırır və bu cür xəstəliklərin aşkar olunması, vaxtında diaqnostikası, erkən müayinəsi nəticəsində insanları daha uzun ömürlü etməyə çalışırlar. 17 aprel isə Dünya Hemofiliya ilə Mübarizə günüdür və bu gün münasibətilə ölkəmizdə ən geniş və öz işləri ilə həqiqətən də mediada daim görünən Hemofiliya Assosiasiyasının sədrini dəvət eləmişik. Qonağımız Hemofiliya Xəstələrinin Respublika Assosiasiyasının sədri Ayaz Hüseynovdur. Xoş gəlmişsiniz, doktor. Təşəkkür edirəm. Əvvəlcə bilməyənlərə izah edək ki, hemofiliya nədir və bu xəstəliyin əsas simptomları nədən ibarətdir? Hemofiliya irsi genetik xəstəlikdir və hemofiliya, yəni qan laxtalanma pozuntusu ilə müşahidə olunur. Və burada sizə deyim ki, deməli, yəni qan çox durudur və cüzi bir travmadan və yaxud da cüzi bir kəsikdən şiddətli qan axmalarla müşahidə olunur. Həm daxili, həm də ki, yəni xarici. Yəni cüzi bir travmadan, yəni oynaq daxili qansızmalar baş verə bilir. Və o qanı durdurmaq olmur. Durdurmaq olmur, şiddətli, yəni ağrılarla müşahidə olunur və sizə deyim ki, bir qanaxma ilə, yəni bir, yəni oynaq daxili qanaxma ilə insan yəni əlilliklə üz-üzə qala bilir. Yəni bu insan özünü maksimum travmalardan, yaralardan qorumalıdır bu xəstələr. Burada bir neçə amil var ki, insanın sağlam yəni yaşaması üçün. Birinci məsələ ondan ibarətdir ki, bəli siz qeyd etdiyiniz kimi pasientin yəni məlumatlılığı, deməli, yaşam tərzinin düzgünlüyü. İkinci məsələ ondan ibarətdir ki, deməli, qanın laxtalandırıcı faktor preparatlarının daima pasientin yanında yəni olması. O dərmanları özləri mi alır ölkəmizdə xəstələr, yoxsa dövlət mi təmin edir? Dərman preparatları çox bahadır və bütün dünyada yəni olduğu kimi yəni faktor konsentratları ilə təminat, deməli, dövlət tərəfindən yəni verilir və qeyd etmək istəyirəm ki, 2005-ci ildə hemofiliyalı xəstələrin Respublika Assosiasiyasının birbaşa yəni iştirakı ilə deməli dövlət proqramı hazırlandı və 2005-ci ildə deməli yəni bu dövlət proqramı təsdiqləndi və 2006-cı ildən bu günə qədər yəni deməli dövlətimiz tərəfindən bu cür xəstələr dərmandan təmin olunurlar. Tam bəli, tam deməli təmənnasız yəni olaraq ödənişsiz təmin olunurlar. Bəli, bəli, amma o vaxta qədər ümumiyyətlə bu xəstəlik diaqnozu qoyulurdumu, var idimi? O xəstələrin aqibəti necə olurdu 2005-ə qədər? Assosiasiyamız 1997-ci ildə yaradıldı və o zamanlar bu xəstəliyin heç bir müalicəsi yox idi. Deməli statistika ilə də ki bağlı heç bir məlumat yox idi. Və assosiasiyanın 97-ci ildən 2000-ci ilə qədər deməli, yəni statistikanın üzərində biz yəni başladıq çalışmağa ki, pasientlərin sayını müəyyən edək. Və demək olar ki, qapı-qapı gəzərək bu pasientləri siyahıya yəni ala bildik biz. Hazırda necədir statistikamız, Ayaz bəy? Hazırda statistika onu göstərir ki, 1700-dən çox hemofiliyalı və digər koaqulopatiyalı pasientlər var. 2700? 1700. 1700. Bəli, 1700 və qeyd etmək istəyirəm ki, bu say əslində, yəni deməli dünya statistikasına baxdıqda, yəni 10 milyon yəni əhaliyə baxdıqda çoxdur. Çoxdur. Çünki nəzərə alsaq ki, hər 10 min kişidən, yəni kişi xeylağından birində əgər bu xəstəlik yəni rast gəlirsə, yəni belə qənaətə gəlinir ki, 1000-ə qədər pasient olmalıdır. Və 1700-ün olması həqiqətən də çoxdur. Artıq iki qat normadır. Burada da əlbəttə ki, yəni bu məsələnin üzərində də yəni araşdırılma mütləq vacibdir və xüsusən də qohum nigahları. Qohum nigahları məsələsi ciddi rolunur. Onu soruşacaqdım ki, dediniz ki, belədir. İrsidir, deməli onda bu xəstəliyin ömrü, mövcudiyyəti də çoxdan gəlir əgər irsidirsə. Bəli. Deməli, düzgün buyurdunuz ki, çoxdan gəlir və sizə deyim ki, ümumiyyətlə
Hər bir insan yəni gizli olaraq 6-8 müxtəlif xəstəliklərin yəni deməli xəstəliklərlə olan genin daşıyıcısıdır. Və qohum nigahları baş verdikdə xəstə genin yəni üzə çıxması və uşağın xəstə doğulması yəni riski daha da çoxalır. Ayaz bəy, daim deyirik qohum evlilikləri uşaqlar, gələcək uşaqların sağlamlığı üçün təhlükədir. Amma elə bilirlər ki, qohum evliliyi yalnız xala qızı, bibi qızıdır. Ümumiyyətlə, qohum evlilikləri dedikdə siz bu proqramlarla daha yaxından tanış olursunuz. Hansı yerə qədərdir qohum evlilikləri sayılır? Mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə, yəni sağlam nəslinin yəni olunması üçün və ümumilikdə yəni genofondumuzun sağlamlığı üçün çalışmaq lazımdır ki, qohum evliliyindən ümumiyyətlə uzaq olmaq. Bu yaxınlarda Ailə Qadın Uşaq Komitəsində deməli dəyərmə masası keçirilmişdi və xüsusən də bu məsələyə yəni ciddi şəkildə yəni diqqət ayrılmışdı. Orada da öz çıxışımda qeyd etdim ki, biz artıq gecikirik əslində. Qanunvericilikdə dəyişikliklərlə bağlı yəni mütləq vacibdir dəyişikliklər ki, qohum evliliyinin qarşısına alınması. Çünki bir tərəfdən xəstəliklərin sayı çoxalır. Burada tək hemofiliya deyil, müxtəlif irsi gensi xəstəliklər. Bir çox nadir xəstəliklər var ki, ölkəmizdə tüğyan eləyir. Özdə xüsusi zonalara xas olan nadir xəstəliklər peydə olub artıq. Və bir çox hallarda nadir xəstəliklərin müalicəsi həddindən artıq bahalıdır. Bəli. Bu da həm deməli pasiyent üçün, yəni deməli vətəndaş üçün çətindir. Yəni ailədə bir uşaq əgər ağır xəstəlikdən əziyyət çəkirsə, bütün ailə çox yəni ağır vəziyyətdə olur. Bir tərəfdən deməli dövlət qurumları üçün çox çətindir, çünki bunların deməli müalicəsinə külli miqdarda vəsait ayrılır. Ümumilikdə də ki, ümumilikdə yəni genofondumuza böyük bir zərbə vurulur. Ona görə qısa bir müddətdə düşünürəm ki, bu yəni qanuna da yəni baxılması və deməli təsdiqlənməsi mütləq vacibdir. Düşünürəm ki, yaxın zamanda bəlkə də bu artıq olacaq. Bildiyim qədər ilə bu yaxında xəbərlərdə oxudum ki, artıq qanunun Milli Məclisdə oxunması həyata keçirilib. Düşünürəm ki, tezliklə də qüvvəyə minəcək və artıq qohum evlilikləri rəsmi surətdə ölkəmizdə qadağan olacaq. Bəli, heç olmasa 3-cü, 4-cü dərəcəli qohumların yəni ailə qurmasının qarşısı mütləq alınmalıdır. Ayaz bəy, istəyərdim ki, tədbirlərlə bağlı danışasınız. Bu assosiasiyanın artıq bir göz qırpımında 4 ay bitib 2024-cü ilin. Bu 4 ay ərzində gördüyünüz işlər və eyni zamanda 2023-cü il üçün ki, bu xəstələr üçün assosiasiya nə edir? Ümumilikdə 2023-cü il ərzində assosiasiyamız çox böyük bir işlərə imza atdı. Belə ki, hemofiliyanın yəni qanaxmalardan sonra fəsadları yəni oynaqlara da əsasən və həmən yəni qanaxmaların fəsadlarının anadan qaldırılması üçün fizioterapiya çox vacibdir. Və belə qənaətə gəldik ki, biz 23-cü ildə dövlət səhiyyə qurumlarımıza deməli dəstəyimizi verib və 4 deməli yəni rayon mərkəzi xəstəxanasının daxilində fizioterapevtik kabinetlərin deməli təkmilləşməsi ilə məşğul olaq. Fizioterapiya bildiyimiz idman hərəkətləridir yoxsa cihazlarla bağlı həm, da məsələ. Həm deməli reabilitasiya vacibdir, yəni idman, həm də ki deməli cihazlarla bağlı ki o yəni qansızmaların fəsadlarını, yəni oynaq daxilindən qısa bir zamanda götürmək üçün. Masaj formalı üçün. Cihazlarla el anladığım qədərilə yoxsa daha çox şua. Deməli müxtəlifdir. Həm şua, yəni ultrasəs və s. Və məqsəd odur ki, yəni fəsadların aradan qaldırılması və 23-cü ildə assosiasiya tərəfindən deməli təbiblə bərabər deməli Lənkəran rayon xəstəxanasında, Füzuli rayon deməli mərkəzi xəstəxanasında, daha sonra deməli Zaqatala rayon mərkəzi xəstəxanasında və Göyçay rayon mərkəzi xəstəxanasında fizioterapevtik kabinetlər tam olaraq deməli təkmilləşdirildi. Yaradıldı. Bəli, yaradıldı. Məsəl üçün Füzulidə sıfırdan yaradıldı. Və çox böyük ümid edirik ki, oradan deməli bizim pasientlərimiz faydalanacaqlar. Nəinki bizim pasientlərimiz, ümumilikdə yəni vətəndaşlarımız, yəni Azərbaycan vətəndaşları faydalanacaq və öz şəfalarını tapacaqlar. Doktor, rayondakı insanlar çox güman ki, əksəriyyəti heç bu xəstəlik haqqında bilmirlər. Amma irsi olduğu üçün oradan məlumatlı ola bilərlərmi? Təbii ki, sizin rayonlara getməyiniz də maarifləndirir onları. Ümumiyyətlə, o prosesin həmin xəstələri müəyyən
olunması erken yaşta mümkündür mü? Çünkü rayon cemaati xəstəxanaya, həkim yanına çok ağır vəziyyətə düşməsi getmir. Ama uşaq doğulandan sonra ilkin analizler, ilkin yoxlamalar bütün doğum evlerinde mütləqdir, vacibdir. Orada müəyyən olunur mu? Əfsuslar olsun ki, xeyir. Bu çok ciddi problemdir. Qeyd edim ki, yani bizim müşahidələrimiz onu göstərir ki, bəzən olur ki, uşaq doğulanda sağlam da olur. Tam yani belə bilmək olmur ki, onda nəsə bir problem var. Yalnız yani qan yani analizi, yani faktorun səviyyəsini yoxladıqdan sonra bilmək olur ki, uşaqda məsəl üçün faktorun səviyyəsi aşağıdır. Demək ki, qanın laktanma pozğunluğu var. Heç bir screening prosesi yoxdur mu əvvəldən təyin edilmək üçün? Əvvəldən var əslində. Sadəcə olaraq onun deməli təkmilləşməsi mütləq vacibdir. Qeyd edim ki, ilkin simptomlarla əgər məsəl üçün deməli valideyn yani savadlı valideyndirsə, yani araşdırandırsa, ilkin simptomlardan deyək ki, uşaq artıq yani deməli iməkləyə başlayanda, deməli dizləri harasa dəyəndə eləyəndə baxır ki, deməli göyərtilər və yaxud da uşaq dayanmadan yani ağlayır, ayağını tutur deyək ki, onda artıq deməli şübhə edir ki, nəsə bir problem var onda. Yəni bədəndə yani, ciddi göyərtilər əmələ gəlir. Harasa dəyəndə əzələlər, yani əzələ üzərində olan travmadırsa göyərtə baş verir. Amma oynaq daxil edilsə, oynaq daxilində göyərti olmur. Yəni oynaq özü şişir, qan sızır oynağın içinə, misal üçün dizə və şiddətli yəni deməli ağrılar verir və uşaq misal üçün əgər qolundadırsa, deməli dirsəyindədirsə qan sızma, uşaq qolunu tərpədə bilmir, bir kənarda oturur, ağlayır. Yəni o simptomlardan artıq gedir deməli yəni analizləri verir. Və artıq deməli doktor da yönəldir onu ki, gedin deməli Milli Gematologiya Mərkəzinə və yaxud da ki Respublika Klinik yəni xəstəxanasının deməli yəni laboratoriyasında analizlər verin. Əfsuslar olsun ki, Respublika Klinik Xəstəxanasında yalnız faktorun səviyyəsi yəni da ölçülür. Respublika Klinik Xəstəxanası. Bəli, bizim pasientlerimiz yəni deməli Respublika Klinik Xəstəxanasının hematologiya şöbəsində müalicəsini alırlar və bütün ölkəmizdə yalnız orada faktor yoxlanılır. Bəli, əfsuslar olsun bu bu çox böyük deməli yəni maneələr törədir və qeyd edim ki, yəni bu tip laboratoriyaların çoxalması çox vacibdir. Çünki biz deməli valideynlərlə görüşlərimiz olur və s. Misal üçün Ucuqar kənddə yəni yaşayan valideynlərlə də görüşlərimiz olur və s. Valideyn deyir ki, yəni 4-cü uşağıdır. Artıq yəni xəstəxanaya çatdırılıb, yəni oradan ora axır yəni gəlib çatıb və diaqnozu deməli təsdiqlənib. Bundan öncəki 3 uşağı dünyasını dəyişib. Soruşanda nədən dünyasını dəyişib? Deyir ki, deməli sünnət yəni da etdik, səhər durduq, gördük dünyasını dəyişib və yaxud da deməli burundan qan açılıb və s. Yəni bunlara ciddi diqqət ayrılması mütləq vacibdir. Yəni laboratoriya analizlərinin əl çatanlığı təkcə Bakıda yox, heç olmasa yəni deməli regional olaraq mərkəzlərdə də olması mütləq vacibdir. Valideynlər bilmir ki, uşaq hemofiliya xəstəsidir, sünnət eləyirlər və qanaxma dayanmır, nəticədə uşaq həyatını itirir. Belə bir hallar baş verib, bəli. Belə bir hallarla biz üz-üzə gəlmişik. Burada biz çalışırıq ki, maksimum pasientləri maarifləndirək. Amma buna baxmayaraq nəzarətdə saxlamaq üçün yəni pasientlərin yəni ilkin diaqnostikası çox vacib bir məsələdir. Ona görə bu tip deməli yəni laborator yəni analizlərin əl çatanlığının təmin edilməsi vacibdir. Bununla bərabər xəstəliyin qarşısının alınması üçün ümumiyyətlə genetik laborator yəni analizlərinin yəni əl çatanlığı mütləq vacibdir ki, ümumiyyətlə uşaq xəstə dünyaya gəlməsin, sağlam dünyaya gəlsin. Yəni öncədən valideynlərin genlərini də yoxlayıb bilmək olur ki, onların bəli, uşaqları hemofiliya olma xəstəliyi ehtimalı var ya yoxdur. Bəli. Elə testlər də var. Hemofiliyalı pasientin bacısında 50% yəni ehtimal var ki, deməli bacısı deməli daşıyıcıdır. Aha. Və 50% ehtimal var ki, o bacısının oğlu 50% yəni ehtimal var ki, deməli xəstə dünyaya, niyə xəstə uşaq dünyaya gətirsin. Çünki burada əsasən hemofiliyada belədir ki, qız deməli daşıyıcıdır, amma xəstə doğulan yəni da oğlandır. Aha. Amma əgər misal üçün xala qızı, xala oğlu, əgər oğlan misal üçün deməli pasientdirsə, hemofiliyadan əziyyət çəkirsə və xalası qızı ilə ailə qurursa, xalası qızı da əgər daşıyıcıdırsa da,
burada artıq həm qız, həm yəni deməli də oğlan hamısı 100%-dır. Yəni xəstə doğulacaqlar, hemofiliya ilə doğulacaqlar. Yəni burada hemofiliyalı həm yəni də oğlan olacaq, qız artıq daşıyıcı yox, birbaşa hemofiliya olacaq və burada qohum nigahları riskləri yəni bu halda qeyd etdiyim halda 100% qaldırır ki, 100% xəstə doğulacaq. Dediniz ki, qanda faktorların müəyyən olması ilə bağlı çətinliklər yaşayırıq. Assosiasiya olaraq dövlətə, hansı Səhiyyə Nazirliyinə və yaxud müraciətləriniz olubmu? Bu problemin aradan qaldırılması, heç olmasa bir neçə klinikada bunun olması ilə bağlı? Biz mütəmadi olaraq ümumiyyətlə yəni assosiasiya deməli dövlət səhiyyə qurumlarında çox sıx yəni əməkdaşlığı var müxtəlif sahələrdə. Həm yəni elmlə bağlı, yəni konfranslarla bağlı, həm qeyd etdiyim deməli kabinetlərin yəni açılması və s. yəni dövlət qurumları daima bizimlə birlikdədir və birlikdə hər ilin əvvəli hətta mən sizə deyim ki, öncədən deməli görüləcək işlərlə bağlı biz deməli aidiyyəti dövlət səhiyyə qurumlarına məlumat veririk və birlikdə deməli yəni razılaşdırırıq bunları. Qeyd edim ki, mütəmadi olaraq il boyu deməli təkliflər verilir aidiyyəti dövlət səhiyyə qurumlarına. İşlər çoxdur həddindən artıq. Mən çox gözəl başa düşürəm. Xəstəliklər də çoxdur. Müxtəlif ağır xəstəliklər var. Biz həm də deməli pasient təşkilatları ittifaqı, yəni hemofiliyalı xəstələrin respublika assosiasiyası həm də pasient təşkilatları ittifaqının deməli təsisçisidir. Və ittifaq olaraq orada artıq müxtəlif ağır xəstəliklərdən danışılır və s. Dərinə getdikcə çox əcaib, çox ağır xəstəlikləri biz yəni görürük, müşahidə edirik. Doktor, faktorun qanda yoxlanılması analizi bahalı analizdir, bahalı sayılır. Yəni özəl xəstəxanalar istəməzmi onu eləsin, yoxsa o cihaz o qədərmi belə bahalı cihazdır, yoxsa gəlir gətirmir deyə özəl xəstəxanalar gətirmir? Nisbətən bahadır, amma düşünürəm ki, deməli, hemofiliya ola bilər ki, nadir xəstəlik olduğuna görə o qədər də ola bilər ki, maraq yoxdur, tələbat yoxdur, bəli. Amma ki, yəni o qədər də bahalı bir yəni analiz deyil. Yəni əl çatanda bu gün yəni bu tip yəni analizlər deməli dövlət tərəfindən yəni qarşılanır. Yəni icbari tibbi sığorta tərəfindən tam olaraq təmənnasız pasientlər gedib analiz verə bilirlər. Amma yalnız bir yerdə. Bizim də məqsədimiz odur ki, bunu bir neçə misal üçün yəni bir yerdə əgər avadanlıqla da olsa belə deməli müəyyən bir problem yaşanırsa, digər tərəfdən bu işlər getsin. Bir də ki bu yəni analizlərin cavabı gərək deməli təcili çıxmalıdır. Çünki misal üçün əgər pasient yəni qanaxma ilə gəlirsə, burada hər bir dəqiqənin öz deməli yəni rolu var ki, qısa bir zamanda analizin cavabını alıb həkim baxsın və ona da uyğun olaraq deməli dərmanların təyinatı getsin və deməli düzgün müalicə getsin ki, xəstənin vəziyyətdən çıxartmaq üçün. Yəni o analiz həyat əhəmiyyətlidir. Çox vacibdir pasient üçün. Doktor, dediniz ki, İl ərzində tədbirlər görmüşsünüz. Bildiyimiz kimi, aprelin 17-si də dünyada hemofiliya ilə mübarizə günüdür və bütün dünya bununla bağlı tədbirlər, maarifləndirmə, konfranslar keçirdirlər. Sizin də çox belə deyim, zövqlə işlənmiş saytınızda baxdım. Elə məhz başlığı da bu cür vermişdiniz ki, dünya hemofiliya ilə mübarizə aparır və yüzlərlə tədbir keçirilir dünyanın hər yerində. Azərbaycan da təbii ki, geri qalmır. Bilmək istəyərdim, bu il mübarizə günündə, hemofiliya ilə mübarizə günündə nə etdiniz? Biz 97-ci ildən etibarən, təşkilatımız yaranandan etibarən hər il bu günə xüsusi yəni önəm veririk və çalışırıq ki, bütün həm dövlət qurumları, həm yəni ictimaiyyət, həm media, həm doktorlar, hər kəs bizim yəni yanımızda olsunlar və mövcud problemləri yəni deməli qeyd eləyək. Deməli, görülən işlərə görə təşəkkürümüzü bildirək və birlikdə, yəni əməkdaşlıqla, yəni qarşıdan çıxan boşluqları, problemləri yəni addımlayaq. Və bu il bizim yəni 9 aprel tarixində ümumiyyətlə qeyd etmək istəyirəm ki, dünyada müxtəlif formatlarda bu tip deməli yəni bu gün keçirilir. Deyək ki, yəni deməli velo yürüşlə keçirirlər və yaxud hansısa bir konsert olunur və s. Məqsəd diqqət çəkməkdir bu xəstəliyə, bəli. Bəli və biz də bu il belə qənaətə gəldik ki, həm öz deməli yəni milliyimizi də ortaya qoyaq ki, həm bütün dünya görsün və
hemofiliya gününə həsr edilmiş, deməli muğam yəni axşamı keçirildi və qeyd edim ki, 450-dən çox yəni iştirakçı oldu, qonaqlar oldu. Bunlardan əsasən çoxsu deməli doktorlar idi, pasientlər, deməli ictimai xadimlər və deməli dövlət səhiyyə qurumları idi. Burada da məqsədimiz o idi ki, həm görülən işlərimiz barəsində məlumat verək və deməli tədbirin öncəsi video çarxla məlumatımızı verdik. Həm də ki, maksimum diqqəti özümüzə cəlb etmək idi. Bununla bərabər həm də 17 yəni aprel tarixində 150 nəfərlik böyük bir yəni konfransımız keçiriləcək, elmi konfrans olacaq və mövzu da odur ki, hemofiliyaya deməli multidisiplinar yanaşma. Burada həm deməli fizioterapevt danışacaq, həm deməli stomatoloq, həm gematoloq danışacaq. Yəni müxtəlif deməli profilli doktorlar hemofiliyanın verdiyi fəsadların aradan qaldırılması ilə bağlı deməli doktorlar üçün mərcələr edəcəklər. Xüsusən də deməli biz çalışırıq ki, doktorlar yəni deməli regionlardan olsunlar ki, çünki deməli təcrübə mübadiləsi mütləq vacibdir ki, regionda olan pasientlərə yəni ilkin yardıma yəni yanında olan doktora etsin. Həm də vacib hər dəfə vaxtında diaqnoz qoymalı. Məsələn, doğrumu düşünürəm ki, nadir xəstəliklər dedikdə, hətta bəzi həkimlərin belə ilkin müayinədə təyin eləyə bilmədiyi bir xəstəlikdir hemofiliya. Bəzən, məsələn, pasientlər olurmu ki, həkim-həkim gəzir, göyərtinin səbəbi nədir, şişkinlikdir, amma olur, bilmir, amma nəticə itibarilə gəlib doğru ünvana çox gec çatırlar. Yəni, həkimlərin marifləndirilməsi bunun üçün mü vacibdir sizə? Çaşdırıcı olur bəzən, çünki hemofiliyada yəni faktorun, yəni laxtalandırıcı faktor səviyyəsi aşağı olduğuna görə yəni laxtalanma getmir və qanaxmalar müşahidə olunur. Eyni şəkildə deməli trombositlərin də sayı yəni az olsa, yəni ilkin olaraq deməli doktorun ağlına gələ bilər ki, deməli yəni yoxlayaq trombositlərini, çünki yəni qanaxmalıdır, görək nə məsələdir. Trombositlər deməli norma göstərə bilər. Burada norma göstərir, amma o tərəfdən qansızma davam edir. Bu, yəni, deməli, çaşdırıcı ola bilər. Ona görə, yəni, mən sizə deyim ki, 70-ə yaxın müxtəlif qanın laxtalma pozğunluğu ilə olan, deməli, diaqnozlar var. Bunların əksəriyyəti, deməli, nadir xəstəliklərdir. Və ona görə, yəni, laboratoriyanın mükəmməl işləməsi çox vacibdir. Burada söhbət qanaxmadan gedirsə, hər dəqiqə, yəni, çox vacibdir ki, tez bir zamanda diaqnoz qoyulsun və deməli müalicəyə başlanılsın. Və hər diaqnozunda özünün ayrıca müalicəsi, ayrıca dərmanı var. Səhv, balaca bir səhv insanın həyatından ayrıla bilər. Təəssüflər olsun ki. Mən bilmək istəyərdim ki, Ayaz Hüseynov niyə bu assosiasiyadadır və niyə bu qədər canfəşanlıqla çalışır? Günün xanım, bir çox hallarda deməli ilk tanımayan insanlarla deməli üzə gələndə çox adamda elə bir sual olur ki, nəyə görə məhz hemofiliya, nəyə görə məhz yəni biz bu işlə məşğuluq, özdə bu qədər yəni deməli yəni da inatkar qarşısına məşğul olur, ürəyimizi qoyuruq bu işə. Məsələ ondadır ki, 1997-ci ildə bu təşkilatı təsis edən mənim valideynimdir, mənim yəni anamdır. Gülnarə Hüseynova və bu təşkilatın yaranmasına səbəb mən olmuşam. Çünki mənim özümdə də ağır forma hemofiliya var və məqsəd olub ki, vəziyyəti dəyişmək. O zamanlar çox pis idi. İnsanlar qanaxma, yəni, şiddətli qanaxmalar içində edilir və yeganə şansı oydu ki, bir tərəfdən qanaxma gedirsə, o tərəfdən qanın vurulması və yaxud da plazmanın vurulması ki, bəlkə qanaxma dayandı. Və sizə deyim ki, o zamandan, yəni qeyd etdiyim kimi 97-dən 2000-ci ilə qədər deməli pasientlərin sayını dəqiqləşdirdik. Daha sonra 2000-ci ildən 2005-ci ilə qədər dövlət proqramı üzərində çalışıldı və bundan da paralel həm də bizim deməli təlimlərimiz oldu pasientlər üçün. Çünki pasientlərin maariflənməsi bir mənalı çox vacibdir. Xəstəliklərini bilməlidirlər. Hətta pasient valideynlərinin, əzizlərinin, ətraflarının. Biz deməli bizim yəni deməli uşaqlarımızın valideynlərinə əksəriyyətinə təlimlərimiz zamanı bizim deməli düşərgələrimiz keçirilir, yay düşərgələri və s. Orada hər zaman deməli damar daxili yəni inyeksiyaların deməli təlimlərini veririk. Çünki
valideyn uşağının yanındadır və ilk olaraq ona kömək eləməlidir və çəkisinə uyğun, düzgün dozanın təyin olunması və dərhal qansızmanın dayandırılması mütləq vacibdir və ona görə də maksimum məlumatlandırırıq, təlimləndiririk. Bu düşərgələrdə biz deməli doktorlarımızla birlikdə oluruq və düşərgə daxili uşaqlarımızın və valideynlərimizin vaxt, yəni elə edirik ki, vaxtları maksimum şəkildə deməli səmərəli keçsin. Həm deməli nə qədər çəkir düşərgələr? 3 gündən 5 günə qədər. Aha. Çox uzun etmirik. Burada həm deməli tibb bacısı bizimlə birlikdə olur, fizioterapevt, gematoloq, dövlət səhiyyə qurumları bizimlə burada, birlikdə görürlər. Bəli. İdman çox vacibdir bizim, yəni uşaqlarımız üçün. Çünki əzəllər nə qədər bərk olsa, o qədər də yəni qansızmaları, yəni az olacaq və qeyd etdim ki, valideynlər də bir növ bizi görəndə deməli stimul yəni olur onlardakı motivasiya uşaqlarımız yaranır. Bəli, sağlam olacaqlar, sağlam böyüyəcəklər. Nadir xəstəliyə adı gələndə bir çox valideynlər dəhşətli depressiyaya düşür, ahva içərisində olur. Bəli. Amma biz də müsahibə almışıq bir neçə valideynlən bununla bağlı. Əksərən o valideynlər ki, mübariz ruhladılar. Bəli. Və əzimlə çalışırlar. Onların uşaqlarının yaşam tərzi daha sağlam olur, daha, məsələn, mən elə gəlir ki, bu cür xəstələr üçün ən gözəl nümunə sizsiz. Çünki sosial həyatınızda, işinizdə davam eləyir, evet. İntellektiniz də yerindədir. Yəni, bu baxımdan heç bir əngəl olmur. Düşünürəm ki, bu valideynlər üçün ən böyük motivasiyadır. Bəli, ən böyük motivasiyadır və qeyd edim ki, yeni gələn bizə valideynlər, qoşulan valideynlər ruhən çox yana əzgin olurlar. Xəstəliyin adını belə yana eşitmək istəmirlər. Amma bizə qoşulandan sonra biz bir belə deyim də, yəni böyük bir yanı da ailədir, ailədir artıq. Baxırlar, görürlər ki, yəni vəziyyət tamam başqadır. Yəni sağlam uşaq da sağlam böyüyəcək. Yəni çox gözəl də olacaq. Əsas odur ki, insan istəsin, buna can atsın və doktor, ona bu görə uşaqlar məktəbə gedə bilirlərmi? Əlbəttə, əlbəttə məktəbə də gedirlər. Əsas odur ki, xəstəliyi haqqında maksimum məlumatlı olsun. Müəllimlər də bilməlidir, yəni uşaqlar da bilməlidir ki, travmadan uzaq olsunlar. Amma bununla bərabər yəni dərman preparatı daima yanında olmalıdır. Əgər uşaq deməli profilaktikadadırsa, yəni faktor səviyyəsinin yəni deməli vəziyyətinə baxır və deməli çəkiyə baxır. Bir gündən bir və yaxud da iki gündən bir lazım oldu, olmadı dərman preparatı əgər damar daxili yerilirsə və burada faktorun səviyyəsini düşməyə yəni imkan vermir dərman və tam sağlam yaşaya bilir. Doktor, dediniz ki, uşağın yanında olmalıdır dərman. O evdə vurulmur mu valideyn tərəfdən? Yoxsa ehtiyac evdə olarsa məktəbdə də vurulmalıdır? Ehtiyac olarsa məktəbdə də vurulmalıdır. Əgər şiddətli bir deməli travma alıbsa, aha, ehtiyac varsa məktəbdə də vurulmalıdır. Ona görə bizim böyük pasientlərimizin əksəriyyəti özləri damar daxili yəni inyeksiya edə bilirlər. Balaca uşaqlarımızdakı valideynləri, yəni əgər hər hansısa bir şiddətli bir deməli travması varsa dərhal valideynə zəng olunur və valideyn artıq deməli dərmanla birbaşa gəlir ki, yerində deməli aha, damar daxili yana inyeksiyanı etsin. Qidalanmada, həyat tərzində xüsusi diqqət eləməli olduqları nələr var? Aspirin və yəni aspirin tərkibli dərmanlardan başqa hər şey olar. Heç bir problem aha, yoxdur. Aspirin olmaz qətiyyən. Aspirin olmaz, bu cür çünki xəstələrə onun özü də deməli qan durulucudur və beyin daxili qan sızmalar baş verir. Məsələn, bir çox xəbərlərdə görürük ki, filan ölkədə sadəcə bir aspirin qəbul eləməklə həyatını itirdi. Ola bilərmi ki, hemofiliya xəstəsi aspirini qəbul eləsin və ağırlaşma olsun? Hemofiliya da onsuz da qan durudur. Yəni də aspirin yəni içdikdən sonra daha da durulur və beyin daxili qan sızmalar baş verə bilər. Aha. Nəinki beyin daxili, yəni də oynaq daxili də, yəni deməli spontan qan sızmalar ola bilər və yəni spontan şiddətli qan sızmalar və o qanaxmanı dayandırmaq da daha çətin ola bilər. Doktor, 2024-cü il üçün növbəti ilin davamlı ayları üçün nələr planlayırsınız və assosiasiya olaraq qarşınıza hansı məqsədləri qoymusunuz? Bu ilə bizim əsas məqsədimiz ondan ibarətdir ki, bu il deməli sonuncu fizioterapevtik kabinetimizi yəni açacağıq Quba rayonu deməli mərkəzi xəstəxanasında onu planlayırıq. Bundan başqa deməli dövlət səhiyyə qurumları ilə xüsusən də deməli təbiblə bərabər
deməli doktorlar, yəni deməli böyük bir deməli doktor komandamız var. Regionlarda təlimlərin keçirilməsinə başlayacaq və beləliklə deməli 9 rayonda minimum 9 rayonda təlimin keçirilməsini planlaşdırırıq ki, məhz qanunlaşdırma pozğunluğu və buna deməli yəni müxtəlif sahələrdən yəni yanaşma ilə bağlı təlimlər keçiriləcək. Məqsədimiz odur ki, pasiyent Bakıya gəlməsin. Pasiyentin dərmanı yanında olsun, pasiyentin doktoru bilgili olsun, yanında olsun və pasiyent öz işindən ayrılıb, bunun həm də deməli sosial durumuna da bu təsir edir. Dərmanlar getsin yanına, yəni dərman üçün pasiyent gəlməsin Bakıya, dərman getsin birbaşa regiona, deməli doktoru yanında olsun, biz də bir tərəfdən də bilgiləndirək ki, tam sağlam yaşaya bilsinlər. Amma bunun yəni deməli də arxasında da pasiyent sayının azalması üçün genetik laboratoriyaların deməli yəni çoxalması lazımdır. Çünki bizdə olan məlumata görə yalnız talasemiya mərkəzindədir bu laboratoriya və yəni əlçatanlıq məsələsi var. Ona görə əlçatanlığın təmin edilməsi üçün sayının çoxaldılması və xüsusən də ailədə əgər hemofiliyalı və yaxud da digər yəni genetik xəstəlikdən əziyyət çəkən varsa və risk varsa ki, bunun deyək ki, bacısında, qardaşında da daşıyıcılıq olsun, bunun yoxlanılması mütləq vacibdir və ondan sonra artıq deməli diaqnoz təsdiqlənəndən sonra növbəti yəni addımların atılması ki, uşaq sağlam dünyaya gəlsin. Yeni doğulanlar arasında uşaq doğulan kimi əgər faktoru yoxlansa, bilmək olar mı gələcəkdə hemofiliya xəstəliyi olacaq və yaxud da bu ehtimal var? Süni mayalanma ilə yəni düzgün şəkildə yəni yanaşma olsa sağlam uşaq dünyaya gətirmək olar. Amma çünki hazırda uşaq geni dəyişirlər. Yəni GIÇ-lə bilirsiniz ki, düzdür, sonra o alim həbs olundu, indi hazırda azadlıqdadır, yenə öz işinlə məşğuldur. GIÇ xəstəsi qadının uşağının genini dəyişdirmişdir ikiz uşaqlarının ki, GIÇ-si olmasın onlarda. Olmasın, bəli. Bilirsiniz, belə deyim sizə, gen terapiyası hemofiliyada da var. Hal-hazırda bunun üzərində deməli tədqiqatlar gedir. Elə pasientlər var ki, gen terapiyası qəbul edirlər, yəni Avropada. Azərbaycanda da biz bunun üzərində çox istəyirik ki, çalışılsın ki, bir neçə pasiyenti heç olmasa gen terapiyasına salaq. Bahalı bir deməli yəni prosedurdur. 1 milyon evroya da bir deməli pasiyentin gen deməli terapiyasında olması, yəni tamamilə bir dəfəlik qanda laxtalma faktoru çoxalır, amma nə qədər çoxalır? Məsələ ondadır ki, əgər pasiyent yəni ağır formadırsa və onun qanında 0%-dirsa qan laxtalanması, gen terapiyanı 3-5%-a qalxır. Yəni 70%-a, 50%-a qalxmır yenə də. Yəni ağır formadan yəni da orta deməli formaya keçir və yaxud da əgər yəni orta formadadırsa, deməli yüngül formaya keçir. Tam müalicə demək olmaz ona. Yəni vəziyyəti biraz deməli yanında yüngülləşdirir. Bunun üzərində dünyada deməli tədqiqatlar gedir. Biz hər il deməli konfranslar, beynəlxalq konfranslara qatılırıq və bunu daima diqqət mərkəzində saxlayırıq. Və düşünürəm ki, yaxın 10 il ərzində bunun üzərində daha çox çalışılacaq və yəni əlçatanlıq olacaq. Yeni olanda hər zaman çox bahalı olur bu kimi prosedurlar, amma bir müddət keçəndən sonra əhaliyə əlçatan olur. Ümid edirik ki, tezliklə sadəcə 3-5% yox, 30-40, hətta 50%-ə qədər İnşallah. Bunu qaldıra bilərlər. Düşünürəm İnşallah. Ki, elm texnika elə bir müstəviyə gəlib çıxıb ki, insanların süni olaraq orqanları yetişdirilir. Bilirsiniz ki, 3D aparatlar, ürək, böyrək, sonra heyvanların orqanları, donuzun hüceyrələri, bu günlər belə bir xəbər oxudum ki, donuz hüceyrələri Yaponiyada artıq rəsmi olaraq insan hüceyrələrini hansı ki yenilənmir o hüceyrələrlə əvəzlənəcək. Ümidimiz insan zehninə, elminədir. Və təbii ki, düşünürəm ən çox da xalqımızın bu cür verilişlərdən mariflənib qohum evliliklərini dayandırmağındadır. Mütlək. Çünki bildiyim qədərilə bir hemofiliya xəstəliyi ilə sağlam insan ailə quranda burada ehtimal az olur gələcək uşağın. Hemofiliyalı pasiyentlə əgər deməli yəni daşıyıcı deyil sağlam qadın ailə qurursa, onların yanında övladları sağlam dünyaya gəlirlər. Amma qızı yəni deməli də oğlu tam sağlam olur. Amma qızı 50% ola bilər ki, deməli daşıyıcı olsun. Bəli, daşıyıcı olacaq və onun da övladı 50% ola bilər ki, deməli yəni
Deməli, istənilən halda ümidimiz yeganə ümidimiz gen terapiyanın inkişafına və əl çatan olmağınadır. Bəli. Həm də bu tərəfdən də ki, yəni genetik laboratoriyaların təkmilləşməsi ki, pasiyentlər sağlam dünyaya gəlsinlər. Doktor, mən bütün xəstələr adından sizə təşəkkür eləmək istəyirəm. Əlbəttə, bir tək siz deyilsiniz, minlərlə bayaq dediniz xəstə var, hamı bu qədər canfəşanlıqla mübarizə aparmır. İlk öncə valideyninizə, ananıza bu assosiasiyanı qurduğu üçün, bu xalq üçün, bu assosiasiyanı yaratma ideyasına görə, onu həyata keçirdiyinə görə təşəkkür edirəm. Çox təşəkkür Sonra sizə təşəkkür edirəm ki, bu işlə bu qədər canfəşanlıqla məşğul olursunuz və bu xəstəlikdən əziyyət çəkən biri kimi məhz sizin Səhiyyə Televiziyasının həm televiziyanın özünün, həm sosial şəbəkələrinin izləyicilərinə bir çağırış etməyinizi istəyirəm. Sizə necə kömək edə bilərik? Burada medianın rolu çox böyükdür, sizə deyim. Və vətəndaşların maariflənməsi çox vacibdir. Qarşıda duran risklərin yəni nəzərə alınması mütləq vacibdir. Yəni sevgini, məhəbbəti, qüruru, hər şeyi qoyuruq kənara. Çünki bunu mən dəfələrlə demişəm, indi də deyirəm ki, ailəyə ağır xəstəliklə olan uşaq dünyaya gəlirsə, artıq yəni heç bir sevgi falan qalmır. Bütün ailə yəni iflic olur və ancaq onların ümidləri odur ki, uşağı vəziyyətdən çıxartmaq və yaxud da ki, yəni da ağrılarının qarşısını yəni almaqdır. Ona görə mütləq bu məqamları oturub düşünsünlər və yəni indi internet dövrüdür və qohum evliliklərdən yaranan ağır xəstəlikləri bir deməli, yəni baxsınlar orada internetdə və riskləri nəzərə alsınlar və maksimum şəkildə qohum evliliklərindən uzaq dursunlar. Bu çox vacibdir həm vətəndaşlar üçün, həm gələcəyimiz üçün, həm genofondumuz üçün çox vacib məsələdir. Təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün. Xatırladım ki, qonağımız hemofiliya xəstələrinin Respublika Assosiasiyasının sədri Ayaz Hüseynov idi. Düşünürəm ki, bu çağırışdan sonra hər biriniz sağlamam, nə qədər də xoşbəxtəm deyə düşünəcəksiniz. Amma bu sağlamlığı sizə ona görə verməyib ki, Tanrı sadəcə sevinəsiz. Sağlamlıq həm də ehtiyacı olan adamlara kömək eləmək öhdəliyi qoyur insanın üzərinə. Düşünürəm ki, bu öhdəliyinizi yerinə yetirəcəksiniz və bunun müqabilində daha böyük sevinclər əldə edəcəksiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.